Tağbay, El Yazmalar İnstitüsü'nün karşısındaki binada, burada Hüseyin Cavid yaşamıştır yazılıp. Ola Hüseyin Cavid'in evi mi olup? Ya maraklı sual oldu. Orada Hüseyin Cavid'in evi değil. Orada Zeynalı Tağyev'in kız mektebidir. Azerbaycan'da olan Azerbaycanlılar ve gayri Azerbaycanlılar orada təhsil alır. Təhsil alır. 1936-cı ildə orada Azərbaycan İcraiyyə Mərkəz İcraiyyə Komitəsinin binası kimi qəbul edilmişdir. Bu zaman Hüseyin Cavid Azərbaycan rəhbəri Mir Cəfərə müraciət etmişdir ki, mən bu binada yaşayıram. Qeyd edim ki, o vaxtı bu qızlar məktəbində bütün müəllimlər həm ev burada idi, onların yaşayış mənzilləri. Təkcə Hüseyin Cavid bu binadan köçürülməmişdir. O Bağırov yazır ki, mən yuxarı mərtəbə çıxıb Xəzəri seyredirəm, mən ilhama gəlirəm. Mümkünsə məni bu binada saxla. Çox qəribə idi ki, dövlət binasında yeganə olaraq Hüseyin Cavidə orada çalınmamışdır. 1939-cu ili, 38-ci ili repressiyada kimi. Orada çağırılmamışlar. İndi təsəvvür edin, dövlət idarəsində, Ali Sovetin binasında mənzil. Bu da bir möcüzədir. Böyük hörmətdir şairə. Möcüzədir, şairə hörmətdir. Repressiya, deməli, repressiya məruz qalandan sonra isə repressiya qaydınlarına, deməli, qayda qanununa görə repressiya olunmuş şəxslərin deməli, ailəsi də Azərbaycanına sürgün olmalı idi. Mir Cəfər bunun qarşısını ala bilib və onun yoldaşı Mişkinaz xanım, qızı Turan xanım, oğlu Ərtoğrul, indiki Dərmanov küçəsində, yəni Sovetski tərəflərdə mənzillə təmin olunmuşdur. Çünki burada yazmaq lazımdır ki, həmən bina Azərbaycanın xeyriyyəçisi Zeynalı Tağıyevin vəsaitdə tikilmiş binadır və Azərbaycanın maarifləndirilməsində həmən bu binada təhsil alan qızlar böyük sənətkarlar yetişmişdir. Həmin dördə universitet qədər əhəmiyyətli oldu. Həmən bina keçmişdir Nikolayevski, Sovet dövründə Minsk küçəsi, indi isə İstiqlaliyyə küçəsidir. Onun yanında da Türkiyə deməli 18-ci ildə 15 sentyabrında Azərbaycanın azadlığı uğrunda Türk əskərlərinə bir ABD-də uçanmışdır. Həm də o qızlar məktəbi universitet qədər o dövrdə fəaliyyət göstərib də. Azərbaycanda ilk qız məktəbidir də. Onun yetirmələri çox məşhur insanlar olub.